Aziz şagirdler, mən bugün sizə artıq feil dərsindən to be feilinin izahatına aid bəzi testləri verəcəm. Bu testləri izah edəcəm. To be feili bilirsiniz ki, digər feillərdən fərqlidir. To be feili digər feillərdən fərqli olaraq zamana, şəxsə, kəmiyyətə görə dəyişir. Məsələn, indiki zamanda to be olur am is are. Dərsdə əlbəttə ki, bunları izah etmişik. Yenidən burada testlərə keçməzdən qabaq biraz istiqamətləndirim sizi. İndiki zamanda am is are, keçmiş zamanda was were, gələcək zamanda shall be, will be, amma bitmiş zamanda to be olacaq have been, has been. Bu testlərimiz demək indiki zamanın to be formalarına aiddir. Rahat testlərdir, asan testlərdir. Yeni başlayanlar üçün mənə elə gəlir ki, daha çox əhəmiyyətli olacaq. Birinci testimizə baxaq. Burada söhbət iki nəfərdən gedir, Sevil və mən. Söhbət iki nəfərdən getdiyinə görə biz A variantını götürəcəyik. Bəzi uşaqlar burada I görən kimi gedib M axtarırlar. Yəni D ilə Y variantı. Ola bilməz. Çünki I-dan əvvəl başqa bir adam da var. Sevil də var. Ona görə cavab olacaq A variantı. Və cümləmizin tərcüməsi belədir. Sevil və mən Azərbaycanlanıq. İkinci testimizdə Tural və Samir. Tural və Samir iki nəfərdir. İki nəfər olduğuna görə təkləri çıxaq. B variantı, C variantı və Y variantı təkdir. Cavab qaldı A-nan D. A variantı don't-un yanında. Don't və doesn't köməkçi feillərdir. Yanında əsas feil gəlməlidir. Amma burada fikir versək, here əsas feil deyil. Ona görə cavab qaldı D variantı. Tural və Samir burada deyil. Üçüncü testimizdə June, July and August. Deməli, 3 dənə ayı göstərir. İyun, iyul, avqust. Üçü bir yerdə olacaq cavab C variantı. Dördüncü testimizdə Aydın və onun bacısı oğlu, qardaşı oğlu. Cavab olacaq C variantı R. Və cümləmizin tərcüməsi belədir. Aydın və onun bacısı oğlu yaxşı tenis oyunçularıdır. Beşinci testimizdə bu şəhərlər. Şəhərlər cəmdədir. Ona görə cavab olacaq D variantı. Bu şəhərlər çox qədimdir. Bəs niyə C variantı ilə Y variantını seçə bilmərik? Çünki ancient sifətdir və to be ilə gəlir sifətlər. To be ancient, qədim olmaq. Olmaq lazımdır bizə. Olmaq feilimiz də to be-dir. Am is a tələb eləyir bizdən. Altıncı testimizdə mənim atam və mənim əmim. İki nəfər bir yerdə cavab olacaq R variantı. Mənim atam və mənim əmim zövq alırlar atalar günündən. Niyə burada Y variantı ola bilməz? Çünki Y variantı da cəm isimdir. Niyə ola bilməz? Cəm feildir. Niyə ola bilməz? Çünki do fond of ifadəsi yoxdur. İfadəmiz to be fond of-dur. Ona görə biz Y variantında çıxırıq. 7-ci testimizdə Məryəm və mən iki nəfər bir yerdə cavab olacaq A variantı. Məryəm və mən yaxşı qonşularıq. 8-ci testimizdə Əli və onun qardaşı. Əli və onun qardaşı iki nəfər olduğuna görə biz burada götürməliyik C variantı. Əli və onun qardaşı sinif yoldaşlarıdır. 9-cu testimizdə sən və Nurlan yenə çoxluqdur. İki nəfərdir. Cavab olacaq B variantı. Sən və Nurlan yaxşı qonşularsınız. 10-cu testimizdə sən və mən. Sən və mən iki nəfər bir yerdə cavab olacaq R, yəni B variantı. 10-cu testimizdə yenə sən və mən cavab olacaq B variantı. 11-ci testimizdə mənim sevimli yeməyim. Əvəzlik gəlibsə uşaqlar may. Əvəzliyə baxmırıq. Əgər əvəzliyin yanında isim varsa ismə baxırıq. Yox, əgər əvəzliyin yanında isim yoxdursa, o zaman əvəzliyə baxın. Cavab burada food-dan asılıdır. Yəni food təkdə olduğuna görə D variantını götürəcəyik. Mənim sevimli yeməyim pastadır. Yəni makarondur. Cavab olacaq D variantı. Keçək 12-ci testimizə. 12-ci testimizə soruşur bizdən. What are they? They burada cəm bildirir. Yəni onlar deməkdir. Onlar mənim bacımın paltarlarıdır, geyimidir. Cavab olacaq C variantı. They ilə R gələr. We-də, you-də, they-də və bütün qalan cəm isimlərdə R gələcək. 13-cü testimizdə mənim dostlarım və mən. Çoxluqdur təbii ki, yenə də cavab olacaq C variantı. Deyir, mənim dostum, dostlarım və mən riyaziyyatda çox yaxşıyıq. Burada niyə görə do ola bilməz? Baxın, do-ya. Niyə do ola bilməz? Axı, do da cəmlərlə gəlir. Çünki söhbət do good math-dən yox, to be good math. To be good at something ifadəmiz var. To do good at something yox. Cavab ona görə olacaq C variantı. 14-cü testimizdə
Səbnə və Leyla. İkisi bir yerdə cavab olacaq A variantı. 15-ci testimizdə ifadəmiz to be afraid of qorxmaq, to be ilə gəlməlidir. To be də burada C variant, to be də burada U-ya görə olacaq B variantı, R. U bilirsiniz ki, həm təki bildirir, həm cəmi bildirir. U həmişə R-la gəlir feili. Baxmayaraq ki, tək də ola bilər. Are you afraid of dark? Sən qaranlıqdan qorxursan, U-ya heç vaxt is qoymayın. Tək olsa belə, U-ya is qoymayın. 16-cı testimizdə onun oğulları, sans. Hizə baxmırıq burada, çünki isim var yanında. İsim olmasaydı, əvəzliyə baxacaqdıq. İsim var deyə, əvəzliyə baxmırıq, ismə baxırıq. Onun oğulları cəmdədir, cavab olacaq B variantı. 17-ci testimizdə how old, neçə yaşı var? Əvəzin yanında yenə isim var. Niz, sənin bacın qızı, sənin qardaşın qızı. Söhbət qızdan gedir, təkdədir. Və isimimiz təkdə olduğuna görə biz bura götürəcəyik Y variantı. Sənin bacın qızının neçə yaşı var? Əgər bacın qızıları olsaydı, your nieces. İsimimiz cəmdə olsaydı, o zaman biz götürərdik arı. Sonra 18-ci testimizə baxaq. 18-ci testimizdə my pen and müftədamız budur. My pen and pencil. Mənim karandaşım və qələmim cəmdədir. Bunun əvəzliyi olacaq zey. Deyir ki, mənim karandaşım və qələmim çantadadır. Cavab olacaq A variantı. C variantı deyə bilməliyik. Karandaş və qələm cəmdədir. Yəni, ikisi bir yerdə cəm götürülür. Y variantı yes, I am ola bilməz. Çünki söhbət səni soruşmur. Karandaşı və qələmi soruşur. B variantı ola bilməz. Çünki burada Z ilə notun arasında tubimiz çatmır. Olmalıydı. No, they are not. D variantı ola bilməz. Söhbət itdən getmir. Çünki it təksimlərin əvəzliyidir. Söhbət burada Z-dən gedir. Cavab olacaq A variantı. 19-cu testimizə baxaq. Söhbət Günel'dən yox, Günel'in atasından gedir. Günel'in atası he-di. Ona görə biz şiləri, yəni qadına aid olan A-da şi var, D-də şi var. Bunları çıxarıq. Günel'in atasının əvəzliyi he-di. Ona görə biz C-də yunu da çıxırıq. Cavab qaldı Y ilə B variantı. Bilirsiniz ki, yes ilə no ilə verilən short cavablarda, yəni qısa cavablarda no-dan sonra inkar götürməliyik, yes-dən sonra təsdiq. Məsələn, deyir, Günel'in atası sinemadadırmı? Deyəcəyik, yes, he is. Yes, he is. Əgər Y variantını götürsəydi, no-nu yox, yes verərdik. Cavab B variantıdır. Demək, cavab belə olacaq. No, he is not. Cavab verir ki, xeyir, sinemada deyir. 20-ci testimizdə are they your friends? Sənin dostlarındır. Sənin dostların isimimiz cəmdədir. Cəmdədirsə, Z götürmək lazımdır. A-nı, B-ni götürürük. C variantında Zeyr yəlikdir. Yəliyin yanında feil gəlməz. Zeyrin yanında isim gəlməli idi. Dostlar cəmdə olduğuna görə Y variantı olmaz. Və D variantı you are. Səni soruşmur, sənin dostlarını soruşur. Deyir, sənin dostların, onlar sənin dostlarındırmı? A ilə B arasında qalırıq. Z-də də bilirsiniz ki, is ola bilməz. He-də, she-də, it-də is olmalıdır. Cavab qaldı A variantı. Olacaq yes, they are. Cavab verir ki, yəni bəli, onlar mənim dostlarımdır. Bu qədər, çox sağ olun diqqətinizə görə.